değerli şairə Həmidə Fazil qızı poeziyasında. Çiçəkləri bir-bir çəməndən dərib, ayağın altına səpərəm, sərrəm, gümüş kəmər sarsın incə belini, istəsən ömrümü mən sənə verirəm. Yetər ki, əlimə uzat əlini. Ömrün yollarından birlikdə keçək, eşqin bulağından bir cam su içək, şirin söhbət üçün çəmənzar seçək, əllərim darasın ipək telini, mənim əllərimə uzat əlini. Mənim saçlarım çal, səninki qara, sən sevda mələyi, mənsə bekara, yaralı könlümə tək sənsən çara, qurut gözlərimdən kədər gölünü, mənim əllərimə uzat əlini. Sən nurlu sabahsan, mən qərib axşam, mən sönmüş ocağam, sən yanar axşam, eşqin göylərində qanadsız quşam. Gəl sil gözlərimdən hicran selini, mənim əllərimə uzat əlini. Ürək dar qəfəsdə, sanki bir çapar, ruhum sənin ilə rahatlıq tapar. Bacarsan gəl, sən qəlbimdən qopar. İnsaf et, getmə yar, məni də apar. Ya qayıt əlimə uzat əlini, gəl sil gözlərimdən hicran selini. Qayıt evimizə anam gəlini, qayıt evimizə anam gəlini. Qayıt.